daha dost tanışlar gəlməyir bizə. Daha dost tanışlar gəlməyir bizə. Sən gedib danışır, güc verir sözə. Nədəsə yaxınlar çıxmayır üzə. Yaxın bildiklərim yaxına gəlmir. Çoxu telefonda, WhatsAppda bitir. Gözə görünməyir, aylarla itir. Kimisə küçədə yanımdan keçir, salam da verməyir, yaxına gəlmir. Gəlirəm deyənlər gəlməyib hələ. Gəlirəm deyənlər gəlməyib hələ. Yəqin ki, çatdırar özün bu ilə. Baxıb beləsinə, mən gülə-gülə, bəxtimə gülürəm, yaxına gəlmir. Dost-dostun halına əgər yanmırsa, arayıb, axtarıb, yada salmırsa, çətin gündə arxa durmursa, gedən gedir, bir də yaxına gəlmir. Ay hacı darıxma, bu da keçəcək. Ay hacı darıxma, bu da keçəcək. Ağrılar, acılar sona yetəcək. Xoş xatirə ilə yada düşəcək. Dostlar da nədənsə yaxına gəlmir. Dostlar da nədənsə yaxına gəlmir. Yaxına gəlmir.